Muhammed Ali Muhammed selam. Allahümme salli ala Muhammed Ali Muhammed. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والصلاة والسلام على سيدنا ونبينا على المرسلين والطيبين الطاهرين أبا الزهراء أبو القاسم محمد اللهم صل على محمد وعلى محمد وأجل فرجهم يا مهدي يا صاحب الزمان يا شريك القرآن يا خليفة الرحمن أغا الأمان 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 أدركني يا مولا اللهم تعال أولين o şəxslərdən razı olsun ki, əziyyət çəkirlər bu dünlə məclislərin təşkili üçün bu qədər vaxtlarından, zamanlarından, maddi olaraq öz imkanlarından fərağət edirlər, öz evlərin bizim ixtiyarımıza açırlar. Allah əvvəldən onlardan razı olsun. Sonrasında sizlər ki, gəlirsiniz, öz dəyərli zamanınızdan sərf edirsiniz, burada əyləşirsiniz, bizim kimin günahkar, zəlil bəndələrin sözlərinə qulaq asaraq, bizləri şərəf verirsiniz, bizləri onurlandırırsınız. Allah hər birinizdən razı olsun inşallah. Vəli, bu günlər viladəti xanım Zeynəb salamullahu aleyhadır ki, bu gün elə bir məclisdə, elə bir xanımın məclisində oturmuşuq ki, həqiqətən o xanımın məqamı haqqında biz dün biraz söhbət elədik, inşallah ora toxunacaq. O xanımın məqamı həqiqətən elə bir yerdədir ki, düzdür, o məsumə deyil. Yəni, 14 məsumdan birisi deyildi. Fəqət, o məsum şəxs ki, İmam Hüseyn ə.səlam Kərbəlaya gedəndə, Bacı Zeynəb gecə namazlarında məndən duanı əsirgəmə, məni dua eləməyi yaddan çıxartma dediyi xanımdır ki, məsum bir şəxs o xanımdan dua istəyir, onun duasına möhtacdır. Bu, sadəcə öz-özlüyünə o xanımdan məqamını anlatmağa yetərlidir, amma dünən dediyimiz kimi bu xanımın məqamı bir neçə bir şeylərlə vəsf eləyə bilərik. Bunlardan birincisi budur ki, xanım Zeynəb salamullahu aleyha doğularkən əvvəl İmam Hüseynin üzünü gördü və ölərkən də son dəfə rəvayətlərdə bu cür nədir ki, son gördüyü üz də İmam Hüseynin üzüydü. Yəni bu, yenə bir insanın məqamın açıqlamaq üçün onun nə böyük bir Allah qatında dəyəri olduğunu açıqlamaq üçün doğularkən məsum bir şəxsin üzünə baxaraq göz açar və dünyadan ayrılarkən də yenə məsum şəxsin üzünə baxaraq o dünyasını dəyişər. Başqa bir nöqtədən baxanda İmam Səccad onun haqqında buyurub ki, ey Bibi Zeynəb, sən həqiqətən müəllimsiz bir aliməsən. Yəni, sənin elmin hər hansı bir şəxsdən yox, birbaşa, bilə vasitə Allahın özündəndir. Allah səni həqiqətən elm vermiş və səni bu məqama yetişdirmişdir. Başqa bir hədisdə görürük ki, xanım Zeynəb salamullahu aleyha əz gəldi dünyaya gələndən sonra, gətirdilər Peyğəmbərin ağuşuna verdilər. Dedilər ki, ya Rəsulallah, bu qıza ad ver, bu qızın adını sən qoy. Peyğəmbər buyurdu ki, mən bu qızın ad verməyini, ad qoymağı işini Allahın öhdəsinə qoyuram ki, bunu gərək Allah eləyə. Həzrəti Cəbrail yenir aşağıya, yəni Həzrəti Peyğəmbərin yanına deyir ki, ya Rəsulallah, Allah sənə və yanındakı pak əhl-i beytinə salam yolladı. Bu qızın adını isə Zeynəb qoydu. Yəni Zeynəb babasının gözəlliyi, bəzəyi, süsü deməkdir, ziniyyəti deməkdir. Bu xanım Həzrəti Əlinin baş yarasını bağlayıb. Bu xanım xanım Zəhranın sınan qaburğaların, sınan qolun yarasını bağlayıb. Bu xanım İmam Həsənin qabağında tökülər, ağzından ciyarları tökülərsən qabını tutubdu. O ciyarları onun ağız yarasını bağlayıbdı. Bu xanım Kərbəlada İmam Hüseynin musibətlərinə şahid olubdu. Bu qədər müşküldən, bu qədər dərddən, bu qədər əzab, əziyyətdən sonra yenə də qayıdıb deyir ki, Yezidin sarayında mən Kərbəlada gözəllikdən başqa heç bir şey görmədim. Mən Kərbəlada heç bir pis bir şey görmədim. Dünən yenə dedik, bunlar insanın başına bəlalar, musibətlər gəldikdə onun məqamı artar.
Nə qədər insana bəla nazil olar və o bəladan üzü ağ şəkildə çıxıb bir üst mərtəbəyə çıxarsa, Allah qatında onun məqamı artar. Bu, bu cürlədir. Yəni, bəlayı biz ayırmışdıq iki yerə. Birincisi, o bəla ki, insanı Allahdan uzaqlaşdırar. O bəla ki, insanı Allaha yaxınlaşdırar. Bu bəlalar Allah tərəfindən xanım Zeynəbə verilirdi. Ona görə ki, Allah onu daha da üstə, daha da üstə, daha da üstə görmək istəyirdi. Hər zaman özünə yaxın, özünə məxsus yerdə onu görmək istəyirdi. Ona görə də xanım Zeynəbin hələ 5 yaşından bəlalar başına gəlməyə başladı. Əvvəl o babası Rəsulallahı, yəni dədəsi Peyğəmbəri itirdi. Onun əza pərsəmini, onun əza məcərini başına atdıqdan sonra çox keçmədən anası xanım Zəhra cavan yaşında dünyadan köçdü ki, önümüzdən əyyam-ı Fatimiyə gəlir, onun da şəhadət haqqında danışacaq inşallah. Bu xanımın şəhadətindən sonra Həzrəti Həsənin şəhadətini gördü. Axırıncı, Ali Əbanın sonuncusu xanım Zeynəb İmam Hüseynin şəhadətini gördü və bu qədər əzablar, əziyyətlər onu hər bir məqamda, hər bir imtihandan sonra Allaha biraz da yaxınlaşdırdı. Bu xanımın məqamının ucalıqlarından birisini də biz buradan anlamalıyıq ki, o, Kərbəlada İmam Hüseyn ilə ona bir görəv verilmişdi ki, o görəv bugün İslam dinini ayaqda saxladı. Yəni, Allah bir dini, İslam dinini ayaqda saxlamaq istədi. Bunu birincisi İmam Hüseynin qanı ilə, onun şəhadəti ilə, ikincisi də xanım Zeynəbin duruşu ilə, Yəzidin və İbn Ziyadın məclislərində, saraylarında etdiyi çıxışlarla, xütbələrlə, onların zalimliyinə qarşı diş duruşu ilə, nitqi ilə, xütbələri ilə Allah bir dini ayaqda saxladı. Bir dini ayaqda saxlamaq da həqiqətən məqamların ən gözəli, ən yüksəyidir. O, yaşayan bir şəhidə idi. Anası Fatimə imamını müdafiə edərkən şəhadətə nail oldu cavan yaşında. Bu qadın isə yaşayan bir şəhidə oldu. Bir ömür, bir ömür. O, imamın müdafiə elədi. O, heç bir zaman qardaşını, anasını, atasını müdafiə eləmədi. O, hər zaman öz dövrün imamın müdafiə elədi. Yəni, İmam Hüseyni onun əlaqəsi, onun qardaşı olmağından nisbət deyildi. O, həqiqətən öz dövrün imamına elə sahib çıxdı ki, onu ölümə göndərdikdən sonra geridə qalan İmam Səccad əleyhissalamı, dövrün imamı o oldu, onu müdafiə eləmək üçün neçə dəfə öz canını təhlükəyə qoydu. Neçə dəfə öz canını xətərə qoydu. Ona qəmçi dəyməsin, qırbaç dəyməsin deyə neçə dəfə öz qolun, öz bədənin qabağa verdi. Neçə dəfə İmam Səccadı şəhadətlikdən, ölümdən xilas elədi. Öz imamın xilas elədi. Öz qardaş oğlusun yox. Neçə dəfə İmam Hüseynə əzla saxladı, yas saxladı, göz yaşı tökdü, onun Kərbəlasını insanlara aktardı, çatdırdı ki, bu, öz qardaşının şəhadətini insanlara anlatmırdı. Öz dövrünün imamının məzlumiyyətini insanlara anladırdı. Öz dövrün imamın nə cür müsibətlərə məruz qaldığını insanlara anladırdı. Vəli, məsələmiz budur. Hər kəs öz dövrün imamın axtarmalıdır. Hər kəs öz dövrün imamın tapmalıdır. Öz dövrün imamına beyyət eləməlidir. O zaman ki, necə xanım Zəhra, xanım Zeynəb, Həzrəti Əbülfazıl Əbbas və digər əshablar ki, Peyğəmbər Əhl-i Beyti müdafiə elədi, müdafiə eləyərkən öz canından keçdi, lazımdır ki, dövrümüzün imamında müdafiə eləmək üçün bizlər bu şəkildə hərəkət eləyək. Hər kəs ki, özümüzün içindən bir məqama yetişmək istəyər, hər kəs ki, Allah qatında bir dəyər tapmaq istəyər, Allaha qarşı eycə yaxınlaşıb onunla ola bildiyincə yaxın olmaq istəyər və Allahın qatında sevimli, izzət sahibi bəndə olmaq istəyər, lazımdır ki, Allaha xatir Allahın vilayətini, yəni imamları öz dövrün imamın sevə, onun gəlişi üçün işlər görə və o işlərin müqabilində o gəldikdə onunla bərabər eyni pərçəm altında, onun pərçəmi altında birləşə. Bəli, məsələni çevirəcəm, indi mən başqa bir yerə. İmamımızın gəlmək üçün işlər görməliyik. İmamın gəlmək üçün bizlər hər zaman sabalamalıyıq, dualar eləyək. İmam zaman duasını oxuyaq, başqa dualar oxuyaq. Amma biz bunu yəqin olmalıyıq ki,
biz nə qədər çox dua eləyərsək, biz nə qədər çox dualardan əl çəkməsək, bu gözəldir, öz yerindədir. Fəqət imamın bu dünyaya gəlməyi zuhr eləməyi üçün bu dualar kifayət deyil. Lazımdır ki, bu duaların müqabilində bizlər bəzi işlər görək, bəzi məsələlərə əl ataq. O məsələlərdən birisi də bu cümlə məclislər təşkil eləmək. Əhl-i beyt aşiqlərini, İmam Hüseyn aşiqlərini, Peyğəmbər aşiqlərini sürəkli bir yerdə cəm eləmək. Onları sürəkli bir yerdə oturtub, söhbətlərdə onlardan istifadə eləmək, onların bu söhbətlərdə iştirak eləməyini sağlamaqdır ki, inşallah bunun bizim üçün faydaları var. Düzdür, bu məclisləri eləmək imamın gəlməyi üçün lazımlı, çox lazımlı olan işlərdəndir. Amma bu işləri eləyərkən də diqqət eləməmiz gərəkən bir neçə xüsus var, xüsusiyyət var. Bunlardan əvvəli budur ki, inşallah ki, bu məclislər əvvəlcə Allahın rızasını qazanmaq üçün olmalıdır. Yəni, ağay Eray burada bir məclis təşkil eləyə, bu məclisdə ria ola, təkəbbür ola, göstəriş ola, filan kəslər desin olarsa, bu məclisin heç bir savabı yoxdur, əksinə onun üçün çox fazla günah var və bunun müqabilində əzab var. Qiyamət günü onun üçün əzab var və hər kəs ki, bu cür eləsə. Əvvəlcə biz buraya məclisləri təşkil eləyərkən də, bu məclislərdə iştirak eləyərkən də birinci gözətməmiz gərəkən xüsus rızayəti Xudadır. Allahın rızayətidir. Hər işdə bu cür nədir? İbadətimiz də, işləməyimiz də, ailəmizdəki davranışlarımız da, hər bir işimiz Allah rızası üçün olmasa, hər bir işimizdə Allahın rızası olmasa, bu işin nə bizə, nə də bir başqasına faydası olmaz. Və tamamən bu əks şəkildə göstəriş verər və insan üçün ta da bu müşkül yaradan, problem yaradan bir məsələyə çevirir. Dediyimiz kimi, əvvəlcə bu məclislərdə Allah rızası üçün gəlib, bu məclislərdə Allah rızası üçün iştirak eləmək və imam zamanın gəlməyi üçün bu məclislərin sayını çoxaldıb, məclisə gələnlərin sayısını çoxaldıb, imam zamanın zuhrun təcil olması üçün bəzi işlər görmək. İkincisi budur ki, cavanları və özünü cavan hiss edən ağalar ki, oturub burada, onları sürəkli bir arada tutmaq. Yəni, biz bugün bu bazı problemlərimiz var, bu problemləri aşmalıyıq. Yəni, ağay Zahidlə, ağay Tibet bir-birini tanımalıdır. Bir-biri ilə, çünki o da İmam Hüseyin aşıqidir, bu da İmam Hüseyin aşıqidir. Onun yaşı çox, bununki az olsa da, bu başqa bir ölkədən, o başqa bir ölkədən olsa da heç bir fərqi yoxdur. Hər kəs bir-birini tanımalıdır bu məclislərin vasitəsi ilə. Bu məclislər nə qədər çox olarsa, onlar eyni çatı altında nə qədər çox bir yerə gələrsə, onların səmimiyyəti də o qədər çox olacaq. Bir-birləri ilə əlaqəsi də o qədər çox olacaq. Sabah ağa Tibetin bir müşkülü olanda burada oturan digər qardaşlar onun müşkülünün həlli üçün çalışacaq və eyni şəkildə ağa Tibetdə bizlərin müşkülü üçün çalışacaq və bu birliyi və imam zamanın gəlməsi üçün lazım olan şəraiti yaradacaq. İmam zaman, tək-tək imam zamanı istəyən 313 nəfər yoxdur mu? Var əlbəttə. Fəqət imam zamanın gəlməyi üçün bir güruh lazımdır, bir qrup lazımdır. Bir-birinə bağlı olan, bir-birini sevən, bir-biri ilə hər zaman əlaqədə olan və bir-birinin dərdi ilə dərdlənən insanlar lazımdır. Birincisi budur. Bəli, bu məclislərin xüsusiyyətinin, önəminin bir digər faydası da budur bizlər üçün ki, biz əhl-i beyt aşıqları hər zaman Peyğəmbər və onun əhl-i beytin adını nə etməliyik? Diri saxlamalıyıq. Hər zaman onların adına məclislər təşkil olunsa, hər zaman onların adına bu cürlə toplantılar olsa, insanlar onları tez-tez bu məclislərdən, sosial mediyadan takib eləsələr, eşitsələr, İmam Hüseynin, Həzrəti Peyğəmbərin, onların qızı xanım Zəhranın, Həzrəti Əlinin adını unutturmaq, onların başına gəlmiş müsibətləri unutturmaq istəyən insanlara qarşı bunun özü bir mübarizə tərzidir və ümid edirəm və yəqinəm ki, bu şəkildəki məclislər, Peyğəmbəri tez-tez yad edən, Əhl-i Beyti tez-tez yad edən məclislər də Allahın rızasını qazanmaq üçün çox böyük bir vasitədir. İnşallah sona yaxınlaşıram, çox vaxtınızı aldım, bağışlayın və ən sonuncusu və mənə görə ən mühimi olan budur ki, bu məclislərə gəldikdən sonra, bu məclislərdə sürəkli iştirak elədikdən sonra
bizlərin öz həyatında bəzi təsirlər qoyması lazımdır bu məclislərə. Yəni, Ağay Malik bu məclislərə gələ, sürəkli İmam Hüseyin süfrəsində otura, bu məclislərdə iştirak eləyə, fəqət o evinə getdikdə, o məktəbinə, işinə getdikdə, o ətrafındakı olan insanlara qarşı davranışı dəyişməsə, bu özündə müsbət şəkildə, yəni plus deyirik bizdə, artı şəkildə, pozitiv şəkildə təsir qoymasa, bu məclislərin bir mühimiyyəti, bir önəmi yoxdur. Lazımdır ki, bizlər bura gələn hər cavan, yaşlı fərqi yoxdur. Nə qədər bu məclislərdə iştirak eləyirsə, bir o qədər bu bizim həyatımıza təsir qoymalıdır. Bizim evimizdə yoldaşlarımız, anamız, bacımız, uşaqlarımız görməlidirlər ki, Ağay Nail, Ağay Qasım bu məclislərə gəlmədən öncə başqa bir insan idi. Bu məclislərdə İmam Hüseyn bayrağı, İmam Zaman bayrağı altında oturmağa başlayandan sonra artıq bu tamam başqa bir insan olur. Müsbət şəkildə bunun həyatına təsir qoyur və yəni bundan biz %100 əminik ki, bu şəkildə təsir qoyduqdan sonra onun ailəsi də, bizlərin ailəsi də bu cündən məclislərin daha çox təşkil olması üçün bizə kömək eləyəcəklər, maddi olaraq, mənəvi olaraq hər türlü fədakarlığı göstərəcəklər ki, öz ailələrində övladları, uşaqları, yoldaşları, ataları müsbət şəkildə təsir görür və insanlara bu təsir edir deyə. Ümid varam ki, bu cündən məclislərimizin sayısı çoxalsın. Allahdan niyazımız budur ki, Allah xanım Zeynəbə xatir hər nə hacətimiz var yerinə yetirsin. Allah xanım Zeynəbə xatir dövrümüzün imamı İmam Zaman Əccəlallahul Fərəcin zuhrun təəcil eləsin. Onun rızası üçün, onun yüzü suyu hörmətinə verilən ehsanları, edilən duaları, çəkilən əzabları qəbul eləsin. Onları hər birimizin əməl dəftərinə qeyd eləsin və qiyamət günü inşallah bunun mükafatını artıqlaması ilə alanlardan olarsınız. Və səlamu aleykum, cəmiyyən və rəhmətullah. Ağzına sağlık. Muhammed Ali Muhammed'e selavat. Allahümme salli ala doğum günde olsa bu sıralar alkış çalmayalım. Nakaratlara ama güçlü girayın. Ruhu revanım, canım Zeynep, canım Zeynep, damarlarımda kanım Zeynep, kanım Zeynep. Ruhu revanım, canım Zeynep, canım Zeynep. Damarlarımda kanım Zeynep, kanım Zeynep. Her nefesimde adın geçer, adın geçer. Adına kurban canım Zeynep, canım Zeynep. Zeynep-i Kübra hanım Zeynep, hanım Zeynep. Zeynep-i Kübra hanım Zeynep, hanım Zeynep. Zeynep-i Kübra hanım Zeynep, hanım Zeynep. Uza uza belə olmaz. Zeynep-i Kübra hanım Zeynep, hanım Zeynep. Zeynep-i Kübra ahsan ahsan. Zeynep-i Kübra hanım Zeynep. Ey şab-ı kadre kamer Zeynep, kamer Zeynep. Heydarın canı ciyar Zeynep, ciyar Zeynep. Lütfile baksan ölen şahsa, ölen şahsa. Durar ayağa diyar Zeynep, diyar Zeynep. Zeynep-i Kübra hanım Zeynep,
Hanım Zeynep. Zeynep-i Kübra, Hanım Zeynep. Zeynep, Zeynep-i Kübra. Hanım Zeynep, Hanım Zeynep. Hanım Zeynep, Hanım Zeynep. Hem Esedullah, kızı Zeynep, kızı Zeynep. Hem Veliyullah, kızı Zeynep, kızı Zeynep. Hem Esedullah, kızı Zeynep, kızı Zeynep. Hem Veliyullah, kızı Zeynep, kızı Zeynep. Heyder öpüp o şahla gözden, şahla gözden. Hazreti Zeynep selamullah, selamullah. Zeynep-i Kübra, hanım Zeynep, hanım Zeynep. Zeynep-i Kübra, hanım Zeynep, hanım Zeynep. Zeynep, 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 Zeynep. Zeynep, Zeynep, Zeynep. Bir de Zeynep demek de yoruma. Zeynep, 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 Zeynep. Zeynep, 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 Zeynep. Badr'ın heybarın kudreti, Malik-i Eşdar gayreti, Seyyid Hamza azameti, Heyder-i Kerrar zineti, Fatime'nin velayeti. Zeynep, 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 Zeynep. Zeynep, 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 Zeynep. Salmanla meysem temmara, Ebu Zer miktat ammara. İlayette kalanlara, Hakka tabi olanlara, İftiharsan sen onlara, Hakka tabi olanlara, İftiharsan sen onlara. Zeynep, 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 Zeynep. Hatice-tul Kübra Zeynep, Seyyide-tul Azra Zeynep. Hatice-tul Kübra Zeynep, Seyyide-tul Azra Zeynep. Ruhu Betul Büşra Zeynep, Meryem Hacer Sara Zeynep, Fatimetul Zehra Zeynep. Zeynep, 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 Zeynep. Muhammed Ali Muhammed'e selavat. Allah'a emanet.
Muhammed Ali, Muhammed Selavat. Allahümme salli ala Muhammed ve ali Muhammed. Gönlün dolup hasretinle Kerbela, kısmet ele bizde gele Kerbela. Heremini görüp öle Kerbela, Kerbela, Kerbela. Men sana divana, sana pervana, Ebu Abdillah dönmenem yolunlar. Senin kapından Ebu Abdillah, can Ebu Abdillah, Ebu Abdillah, Ebu Abdillah, can Ebu Abdillah, Ebu Abdillah, Ebu Abdillah, can Ebu Abdillah, Ebu Abdillah, Ebu Abdillah, can. Gözlerin kıblesi sen ey Hebrem, aşıkların cenneti sen ey Herem. İcaze ver ey ağacan, tez gelek, tez gelek, tez gelek. Can Herem, can Herem, sen mene pehasan, mene gümasan. Ebu Abdillah sen mene nigarsan, mene şiarsan. Ebu Abdillah, can Ebu Abdillah, Ebu Abdillah, ucadan Kerbela'da inşallah. Can Ebu Abdillah, Ebu Abdillah, Ebu Abdillah, can Ebu Abdillah, Ebu Abdillah, Ebu Abdillah, can Ebu Abdillah, Ebu Abdillah, Ebu Abdillah. Muhammed Ali, Muhammed selam. Allah'a emanet.